İkisini de təqdim edebilirsə Ateş, ikisini de arda arda təqdim edeysə Əhməd olmasa imkan varsa. Amir mənim, salam. Mən Manapam Nazim, Naşikeyde, bu Zeyrazın Tar qəsəbəsində yaşayıram. Mənim 86-cı ildə, 1986-cı ildə Moskvada əskərdə olmuşam, Balaşıq 2-də. Orada bir əskeri yoldaşım var idi, Abdullah Teriman, Qubada yaşayırdı. Əskərdə oldu. 8 ay bir yerdə oldu. Mən getdim oradan, böldülər bizi. Mən çıxdım uçaqdan. O qaldı həmin hərbi hissədə. Abdullah Teriman. Amma sonra əskərdən sonra görüşdük. Bir iki dəfə olub bizdə. Zeynalın Tar qəsəbəsində olub bizdə oldu. Ondan sonra əlaqə kesildi. Əlaqə kesildi. Bir də yoxdur da. Xahiş edirəm onu mənəsin. Mən görmək istəyirəm onu. Və o necə olarsa xahiş, çox xahiş edirəm. Üstündə veriliş, etibarlı verilişdir. Elə baxıram televiziyaya. Çox etibarlı veriliş üstündə biz. Layıqlıdır. Siz özünüz də yaxşı veriliş aparırsınız. Layıqlı veriliş. Ona görə sizə mən müraciət edirəm. Salam Amir xanım. Mənə 5 dəqiqə keçmədən cavab verdiyiniz üçün sizə çox-çox minnətdaram. Mən Quliyev Ənvər Qabil oğlu, Laçınlı, axtarıram Zakatala, orta, yuxarı, aşağı taladan olan əskəri yoldaşlarımı. Onlardan bir neçəsinin adı yadımdadır. Qazi Efrəhim, Qurban, Şahin, Mustafaoğlu Mamed və başqaları. Biz Çita 46, Vaykova 363-200 nömrəli hissədə xidmət etmişik. Noyabr ayı. 74-76 ilin noyabr ayında həmin əskəri yoldaşlarımı axtarıram Zakatala'dan. Sizdən çox xahiş edirəm ki, əgər bunlardan xəbər olsa, mənim bu telefon nömrəmə zəng etsinlər. Sizdən çox-çox xahiş edirəm. Əsgər yoldaşları rubrikamız xəbərsizdə də bəzən təqdim olunur. Çünki biz çalışırıq ki, onları tez qovuşduraq. Artıq deməli, 4-ü ilə bağlı xəbər var ki, bu həftə içində məlumat veriləcək.